취득하는라 세계 비기대. 下一站, 心理驿站. 卡米拉买买提一名， 国家二级心理咨询师，亚普医院专家。 Salam qadrli ko'rmayman do'stlar. Salam hayotlik poyezdagi yo'lovchilar. Sizlar tushadigan bekat psixika bekiti. Ko'rmayman do'stlarimizga psixika maslahat berishni nishon qilib ishlangan psixika bekiti programmamizning tajdidligini Shinjang Uzbek go'zallik savdo chekish shirkati o'z ustiga olgan. Programmamizni Shinjang Oltin ma'rifat xalqaro savdo chekish shirkati alohida hamkorlashib qo'llagan. Programmamizga Yarib doktor Xansdagi psixika maslahatchilari taklif bilan qatnashgan. Kollagenlik asıl teri yürüyüşlüğe, teri asıraş sahasındaki yukarı pem tekniğinden mesulü. Terinin oksitlenişi karıştırıp, terini yeterlik elastik asıl hem kollagenlik asıl ile terinlep, terinin perişini geciktirdi. Her kıl sebepten düşken korkulan tüzep, yüz terimizde körünenlik aleti çıkma durdu. Güzellikinizden yakşı emrayi. Liyenda. Şincan'dan her kaysi çaylardan vakaleçi kabul kılınız. Liyenda teri çıngıtı suyukluğuna okulsuz sındırış tekniksi işiltilgen bulup, su toluklaş, inç korkulan yoktuş, kar pigmentlan tizgilleş, terin çıngıtışırı oluba. Liyenda teri çıngıtı suyukluğuna her kıl tüptüki terigi maskeledi. Güzellikinizden yakşı emrayi. Liyenda. Şincan'dan her kaysi çaylardan vakaleçi kabul kılınız. Psikiki meslehet soraş halkısı. 我最近压力很大，工作上的压力，家庭的压力，我不知道该怎样缓解。每次想到这些压力，我都感觉自己喘不过气来了。心理学老师们，我该怎么办？请给我一些建议。我最近压力很大，不知道该怎样缓解。我感觉身边的人都不理解我，老公觉得我无理取闹。 爸爸妈妈也总劝我不要过于焦虑，但是我面临的问题真的很多，我很烦躁。心理学老师们，我到底该怎么办呢？ Bizdan bugünkü saatimizdeki kıymetlik mehmanımız Kamila Malım. Yaxşımsız Kamila Malım? Yaxşımsız. Siz bilen söhbətləşkənligimdən nəyət xoş olman. Biz bugün köpçülük qızqıvatqan yeni bir tema qır paranlaşsaq. O bosu mu? Hazır turmuş ritminin tezlişiqə əgişib, Dostlarımız işte de besimim artıp gitti, besim bek işip gitti, besimler takabül turup bulamayı vardı ben de kendik sözlerini anlayımız. Belki sizler bunu kesbi atalıkta psikolojik besimle atışınla mümkün. Ondan boz aldı bilen biz psikolojik besimle neymiş geldiği hakkında köpçelik bir düşünce besek. Psikolojik besim dediğimiz bu şu kişilerin şu reallıkta maslışka mecburluğun vakala boğan buldu. Hmm. Yani şahsın ihtiyacı bilen emli turmuş maslaşmağın ahvalası da onun da fizyolojilik, psikikilik, tamponsuzluğunu keltürüp çıkırıp şunu olan bizde besim hasıl kıldı. Bu adette psikikilik, besim boğan buldu. Hem de bir kısım adamlar özünün əsildeki mecaz karakteri asasen besim maslıktaki kişilerin ama besim kıvılışı mümkün. Bazı adamlar azıraq beğen bu kandak xeyli çoğun besimler peşeği kəsimi onunla taqabılı turalaydı. Demek bu kişilik tərbiyeliniş bilen münasibetlik mi o kandak? Doğru dediniz. Hem de besim bütünlüğü yaxşı emez demeyimiz. Biz besim boğaşqa tırışımız, rıqabet boğaşqa ilgirləyimiz, besimle mi bizge əkildiğin paydalıq tərəflər var. Hem de onu həddidin aşırı etdi, besimini mubalıqlaşdırı etdi, özümüzünü çarçıtıp koysaq, o bizge başqa aqvetlənim əkildi. Әнді бесімнің ке яқшы яман тәріпі болған оқшаш, адамларының бесімгі тақабыл тұрышта оқшымасықлама. Шу сәбіпті бәлдің бесімгі тақабыл тұрыш ұсылымыз оқшымайды, ерішкен нәтижіміз оқшымайды. Әнді адатта бізгі тұрмышты бесім әпкелдіған тәріплі үш тәріптің болған болды. Бірсі физиологиялік бесім дейміз. Бұл физиологиялік бесім мүші біздің тәндікі кесел, яки мүші бәдендікі сәбіплі түбәлдің келді. Bunun mesela ya uykusuzluk, ya açarçılık, ya cinsiyet, ya ki muşu turmuştaki aşu bizimki salametlik biz bilen münasibetlik ahvalla bizge besim epkildi. Mesela bir adam sağ durup tuyuksuz, iğir kesel olup kalsa, ya yaman kesel olup kalsa, tuyuksuz ma bu salametlik zor özgürüş bu vaxta bu onun besim epkildi. Әнді яны бір тараптың бесім рөйі бесім дейміз. Бұ рөйі бесім рөйі жәдіке чарчаштың кеп чықыды. Бұ ішкі ташқы сәбәптің бұлды. Әлбәттә, бұ дәл баямсыз дегендек, бәз адамлар бесімгі тақабыл тұрып, өзгерттәләйді. Бәз адамлар оның өзігі бесім қывіліп,
باشقا قاتلان كاتر تشقردو ام بو مش ادم كي شقي تشقي اش انكسر بلا مناسبتلك يعني ادم نون بيليش قرلمسي اش اوزدن كي شق بوغان تشنجسي قارشي انون ديكين مش اترابتك علاقة اجتماعي قلا سيستمسي قطارلق لابلان بيواسطة مناسبتك بوغان بولدو ام يعني بر طرفتن شنج كيلغان بيسم اجتماعي مويت خاركترلق بيسم دايمز بو بزگه كشتك علاقة دن كبرك كيلدو ام بز يشغن كمز ادملر يالغز يشمايمز كشلا توبشتر يشايمز ام مش جريان دا kişilik alaqadaki yaxşı bulmaslıq, ərayallıq münasibətinin yaxşı bulmaslıqı, ailə münasibətinin yaxşı bulmaslıqı, ya ki ata-ana bala otursudaki münasibətinin yaxşı bulmaslıqı, ya ki xizmətdaş dostlar qatarlıq, muşu kişilik alaqadın kildiğən besim qatarlıq, muşu üç tərəbdən biz gəldətdə köpürək besim kildi. Adətdə sizlərinin aldığınlağı psixikilik məsələt sorab kildiğənlə işçi də köpüncisi qayıs tərəbdəki besimini həl qılamıqallıq səbəbidin kildi. Ən biz aldığımızda besimini əl qılamaydıqan səbəbdən kildiğallar köpürək. Ləkin bizdinki köpürək isqilşimizda əmdə bu şu besimlərinin işçidə məyli qandaq eğir besim qutuş gelişdən qəddi nəzər, şu ədəmin ətrafda ictimai qollas sistemisi yaxşı bolsa, bu ədəmin besim qı taqabıl turuşdaki immunot küçümü aşıdı. Məsələn, bir besim qutuş gəlsəniz ətrafınızda, oy ənsirmə biz ba, oy bubdu, məyli deyinə deydiğən bir sizgə aq tərək bolsa, məsələn, yoldaşınız arqanda qışdı, oy boldi, mən ba ənsirmə deyəlisə, ya ki, apınız, ya dadınız deyən qoxşaş, sizdən ətrafınız ictimai qollas sisteminiz nəyət yaxşı bolsa, sizdən özünüz boğan işənçiniz işib besim qı taqabıl turuşda yaxşıraq buludu. Əndə bizdənmiş ictimai qollas sistemimizdə nacar boğan əxvalası da bu bizgə teximu eğir besimlərini əpkilidu. Əndə adətdə besimdə birisi adətdiki besim deyimiz. Bu, yəni, yəkkili birli besim. Məsələn, hazır menin xizmət besimim, ya ki, hazır qeyma balamın məsələsi deyən qoxşaş, birli besim bu vaxtda bunu taqabıl turuş bizgə onayraq boğan buldu. Yəni, mən bu şişimlə həl qıvəssən buldu. Əndə, yəni, birisi qatma-qat besim. Bu, ma iş bilə, ma iş tənkəldi. İkisini manı qılaydısın, deyək, anı qılaydısın, deyək, məsələ, öyülü balam qarmısam, deyək, ya öyülü atanam birəz, ağırıb doktorxan deyib qaldı. İkisini qaysıq jürəşin bilmədim, deyək, uşaşmışdaq, iki iş tənkəb qağa vaxtda ədəm çarçab besim yiz quldu. Əndə, yəni, birisi, əndə birini qıpılışıq, yəni bir suçırab, man qıpılışıq, man üzlüksüz kəgən besimlarmış, əmizi qatma-qat besim bulub, bizgi besim buldu. Əndə yəni birisi puzğunçılı xarakterdiki besim. Bu ma, təbii apət, müşündaq kisəl, deydiğən qoşaş, ər türlük sırtqi amıldın kildiğən, ya bu musa, məsələn, basqınçılıq kuçuraş, qatarlıq əhvalla adəmdə, yəni besimlərini əp kilidu, adətdə besim biz köpürək müştərəblərini kilidu. Məsələn, bir bələkdə mınxəmək deyən söz, bir ailədə çoğun bolğandı ki, mecaz xarakter oxşumayılğan ballağım düşüdükən dəb oyludum. Minin bir dostumdan qeyrindişi, yəni özünün bir tuqqan sınlısı bilən bu iş gəylən bir anıdın tuğulğan bolsam o gərçə mecaz pəqat oxşumaydı. Məsələn, mən tunuyduğan bu dostum məsilləgin ait aktib qaraydı, aktib yüzlündü, qatma-qat besimlən onu oruvağan təqdirdimi, onu ait yaxşı həl qılalaydı minin qarşımca. Ləkin onun dəb yerişcə, onun sınlısı besimdən özünü qaçırıdı. Qandaqdır, hər qəttən, hədisinin işkisi uğruşub qalan vaxtda asaslıq ziddiyyət nədən kəp çıxıdı digəndə, hədisi, sən besimlən özəngə hərəkətləndirə güc küç qılışın gerək, Mən oxşaş buluşun gerək deydu. Ləkin, sının əksicə, mən səndəki yerib yaşaşını xalımayım mən. Mən besimladın xali, rahat yaşaşını xalayım mən. Bu, minin ayat qarşım deydu. Demək, muşundaq əhvalla astıda, əgər siləyə muşundaq işki xıltıbdı ki, birisi besimli qobıl qılalaydı, ləkin, həddədən ziyad işib gətkən vaxtı bəlkəm kəldi. Yəni, birisi besimli mi xalımaydı? Əgər besim bolsa, onu aktif küş bilənəməz, pasif küş bilə rət qılış xayişi də buludu. Muşundaq adəmlərə gəsilə, qandaq qaratmılıq itəkləşlərini əyib var sizlə. Doğru sordunuz. Ər bir ədəmdən bizdə toqub, mavi psixiki cəhət sabadı, pərq buludu. Pərq buludu. Mədəniyyət sabahı oxşaş psixiki saba buludu ədəmdə. Bu psixiki saba mədəniyyət sabahı bilə münasibətsiz. Məsələn, mədəniyyət sabahı yuqur ədəmdən psixiki sabahı yuqur buluşundadayın. Psixiki sabahı nə aid, yuqur bir deyxandan bəlkə mədəniyyət səviyyəsi bulması mümkün ki, psixiki cəhət nə aid, sağlam boğan buluşu mümkün. Şuna psixiki sabahı muşu pərq, məsələləri boğan qarşın oxşatmaydıqan əhvallarını kəltürüb çıxıdı. Gerçi ikisi bir ailədə Çox boğan bozumu, bəlkə müş üsb etmiş cəriyanda, ata-anının müş balını tərbiyyələş cəriyandı ki, pozisiyası, beqiliş, muhiti, ya ki, tutqan müamilisi səbəb tübəldin, işqi balda oxşumaydıqan qaraşla buldu. Oxşaş bir işqi qarda xata tuyğuları ballarının müşü şəxsiyyət cətdə xata tərəb ki, yitəkləb qoydu. Məsələn, bir qeydim, bir bala öyə kırvasa, dadısının
Sanlısını əkildib. Oyu hayatım, sən minin naiti, cinim, güzülüm. Sən toğulğandı ki, mən bütün turmuşum xoşallıq toldi. Sən minin qardığımını çıxırsa, davatqını anlap, oğul balışım da məyüslünüb, 12 yaşıq bala. Aqıq yenib, Beşin tövən silib çüb gitdi. O pələmbəydən çüb gitdi ilə dadısı gəbdən axırıq olab, aqqan bilən şıqqınla minin hayatım ki, ən muyum ədəm, aqqan toğulğandım, mən şündaq bir xoş boğam, sən toğulub xoş buldum dəb, ma gəbdə, ləkin ma bala onun kəyindəki gəbdən anlamayla çüb gitdi, bu balının duyğusu da, dadam, sanılım yaxşı gördüm, yeni yaxşı görməkdə o, deydiğən, muşu xata qaraş bilə, muşu xata əslim onu qaymıqdırıb, hər qandaq işte sanılısı bilə, Arlıq taşlaydı ya ki, sınlısıqa həsət qılıdı. Məsələn, əgər bəz hədisiqə bəkirək vaydı gəməsə, əgər sınlısı bəlkim hədəmlə ənin kipini rast qıldı bu öydə, apam ya ki, dadam hədəm tərəb doldurdu, seni yaxşı gördü, min yaxşı görməkdə deydiğən, muşu xata qaraşla səbəb tüpəldən qaymıqıb, psixiki cəhətdə iqiz bəsi görünüb, şəxsiyyət qurulması da məsəl görüldü. Şəxsiyyət məsəl görülən kimi, bundaq ədəmlə, guman qor, qıtıqor, bir işladı, şu, üzəmdən rast deydiğən, Çigrat tipin anca ayranmaydıqan xarakter alaylıqını yitildirib qaldı. Şunun bilə məsələ qarışımı oxşaş bulmaydı. Əm gerçi bir ayıldə çoğun boğan bozumu, bəlkə müştaq hər türlük səbəblə tüpəldin oxşamaydıqan xarakter alaylıqını yitildirib qalxın buluşu mümkün. Məsələn, turmuşdə qatma-qat besim qoşırıqallar bilən, xizmətdə besim qoşırıqallarının ki, yekayısım oxşamaydı, duşkəgə məsilisi əlbəttə oxşamaydı, ən mühimi azablanış dərəcəsim oxşamaydı. Əmdislərinin aldınlığa türlük besimlər bilən kilidiğən yetəklinişki muhtaş kişilərə nisbətən, məsələn, turmuşdə besim bolsa, qaysı tərəfdən yetəkləyisilər? Xizmətdəki besim artıb gəlsə, qaysı tərəfdən yetəkləşib barısilər? Adət ki, əxvalası da bir adəmdən bir isim artıb gətkən, məyli xizmət artıb gətkən bulsun, məyli ya ki, ailədəki bir isim artıb gətkən bulsun, qayıs tərəbdən artıb gətkən bulsun, aşının bir isim ıtaqabıl, turuş, immunot küçü, aciz boğan bulsa, o qayısı da uçurmuşsun, oxşaş bir isim his qıldın. Əgər immunot küçü küçülük bulsa, o onun ıtaqabıl turalaydı. Əndə xizmətdə, həm mənim ki, məsələn, çıxışan may münasibətli buzulub, xizmətli bir isim yiz qıb gətkənlərdən, məsələn, ailənizdə qandaq, öydüm, açdaq mədəsiniz, çoxum ailədim oxşaş bir isim yiz qıldığan əxval buldu. Ailədim pəqqət bir isim yiz qılmay, xizmətli bir isim yiz qıldığan əxval adətli pək az buludu, bunda görülməkdə. Ailədə həm minimi bir isim yiz qıldığan, həm mini mən qılamdım, muştana mini mən kütürəmdim deyidiğən, mındaq arğılıq keyfiyyatda xizmət ki bağandım, xizmətli bir isim yiz qıldı. Adətli bir isim yiz qadəmin köpünçə, muş bir isimlərinin həmisi qarşıdır cəhətdə oxşaş müştaq boğamız üçün ki, pəqət məlum bir tərəf küşlü bub gətkəş ki, şu tərəfdən bizdən aldığımız kəygən buluş mümkün. Ləkin aş xizmətdiki məsələsini də əqiq çonqırlab, biz bayam digəndə qərqıl sulla bilən fikirləşib, onun ki, çonqırlab, ma yuşurun anqatlıma kırgə vaqtda nurğun məsələyi taqabıl turuşda, əsli özünün psixikistin məsələ balığını es qılımız. Əmdə bizdən adətdə turmuşlarda Çoğun işlə bizgə besim əpkiləməkdir. Məsələn, alımlarının tətqiqləşcə, turmuşumuzda aid ayacalındıqan işlə, ya ki, çoğun bir vəqələnin bizgə besim əpkiləşini sibdi, bəlkə yuqır bulmaydı. Məsələn, çoğun vəqələ uçurğanda biz huşarlığımızda aid aşırımız gəndə, aş huşar durub, yiyy, mında qış olayı qandaqlış gərək. Onda bulsam, mən aşını həlqiliş üçün tırışımə, tırkişimə. Tırkiş bu, astasda o besim acizlaydı. Bu, bizdən besim bir maslış cəryanımız. Əndi, Aşı bismlağı tırkışıb, əl qılıb, ənəndikin o, onunla çıxalaydı. Ən məsələn, uşaq işləğı kəgə vaxtda, məsələn, bir uşaq iş bir gün görünəm, soyu bolla ötkütüdüm. Oy, bubdula. Bubdula da bu jığlıyı verib, ənəndikin onu bıraqlı qardan çıxırdı. Alımla bir tətqata verib, məsələn, iki dasqı suunu elib, birisi soğaq su elib, bir paqını selib, onun tüpək qızıq su qoyuqam. Qızıq su qoyuqam, əgəndə ilə paqı baş soğaq su var, biz azraq ısıq ilmanı könüb türü verib, axır qızıq qaynaq soğub gətkəndə ilə paqı sudun çıxanmay, onun içi də qapqağam. Yəni, bir qızıq qaynaq su badasını əkəb, paqını taşılığanda çəçirab çıxış uğrumqam. Şunun qoxşaş, adəmdən uşaq işini vəy ütkütüdü məyli, məyli də eləqə tögünün töpüqə çöpünü atıya verib, ən axırqı bir tal çöpü jıqtıbdı digən qoxşaş, jıqılıb, jıqılıb, turmuşdu ki, uşaq işla, aşı, naçar kəypiyyat jıqındısı toşub gətkə vaxtda, əndin o kəypiyyat özgürşi oldu. Əndi başqalar da edir, bunun bir şunda çoğun işla kəgən kütürəligən, əcəbmiş kiçik kişinin kütürəmədi o, digən inkasını qaytırdı. Əməliyyətdə onun allı qaçanma jığındı, naçar kəyfiyyatı toşub gətkən boğan buldu. Şununqa müştaq kəyfiyyat özgürüş buldu.
Әмді қазір біз іштімайлашқан бір дәуірді яшауатымыз. Әміміздің муайен өзіміз сыңып кіріп, өзіміз тірікчілік қылған топларымыз болды. Лекен бір қысым адамлә іштімай топ іштер өзінің мәвжудықын есқыламыған әхвал астыда, бәлкім психикалық тосалғылағым дұч келіші, әтті адамләні өзіні еклаватқандай, ешкім өзіні арға ұмайватқандай тұйғылағы кәп келіші мүмкін. Мұшындақ иғырлашқан адамләге ниспәтен сіләнің ұлаға дүнияны гүзәл көрсетішіңлі бәктәс болушы мүмкін. Чүнкі ұла алы қачан топтың жырақлашды, адамләнің өзігі болған муамилістің ғымалланды. Мұшындақ адамләге қарта психикалық давалаш әперіш бәк қиын қодаймын. Әлбәтті, чүнкі бұл сәл иғырлап кеткен болды. Әдетті, еңгіл вақытта нұрғылдырымыз біз психикалық жәрді етекләшінің қобыл қымаймыз. Ой болыла өткетті, құды ұшақ шыладек жығып-жығып, кейін ұл бірақ чоңлап кеткен вақытта, жарахат айлынып кеткен вақытта давалымақ тәскелді. Ол ұзын вақыттық давалашын тәләп қылуды. Ең бірсі бәлкен кейпиятын контрол қыламыған ақваласында дары арқылық контрол қылып давалаш әп беріп, әндің психикалық давалашын қошқанда әндің оның өнімі яқшы болған болды. Әнді бесім қарыштыр жерінде, әнді мұш бесімді бізгіз адам қандақ ақыбат әкелді дейміз әдетті. Қандық ақпат әкелді әнді мұш бесім қарыштыр жәрінді біз нұрығын сәрпият қорайды. Бұл тән сапасы нәзір есейді бір нәзір еба. Бұның да, мәсілін, бір бесімгі қарта бәден сапасымыз оқшымғашқа, шу бесім қарыштыршымыз оқшаш болмайды. Мәсілін, бір кетчеді қаранғуды ел меніп кетіп атқан бір адамгі ниспәтін, бәлкім қаранғуды кетіп атқан әр болған болса, оныңғы кәлтірген бесімдің, а қаранғуды кетіп атқан аялғы кәлтірген бесім иғырақ болушы мүмкін. Мәні бұл сапа нәзір есі, бәден сапа, тән сапа. Мәсен, яны бәзі бір бесімлі, кішік балығы кәлтірген бесім білен, чоңлағы кәлтірген бесім ұқшымай. Чоңлағы ешқан шәмәстесе, кішік балы оны бәк чоң еліші мүмкін. Шоң ұқшаш, яшыла білен қиырла. Мәсен, яшан қалланың ке мұштақ әжәтілерді бәлкім төәрек болушы мүмкін. Оның да башқа әзаланың сәзгүрлік нәзіресі дейдіған бір тарап ба. Бұл әзала нәзіресі алымла тәтқиқат әп беріп, сіз бір бесім құшырған вақытта, мәсен, күнді сақ вақытыңыз сіздің қан еліп тәшірсе, нормал болған болса, мәсен, сіз аш кечеді қаранғыды ел кетіп отқан, шымында қоқып, әнсіреп, тәшвешілініп, тұрған вақытыңыз түті еліп, қан еліп тәшірсе, бәдендігі нұрғын сәрпияттың қорғалығы шығады екен. Демек, ашы бесімгі тақабыл шырыш жәрянда, сіздің организмыңыз бүтін ашу мадалмыш жәрттәді нұрғын сәрпият қорайды деген кен. Әндің мәлім әзарыңыз көпірек әркет қолды. Мәсен, бәзілінің жүргіні айды, соқып кетуді, іштік түк-түк-түк соқып кетуді. Бәзілін нәпәс аламай, нәпсі қылып кетуді. Алманың мұшы нәзір есті, мәсен, сән бесім құшырғақта қайсы әзарың көп әркет қыса, шу әзадың ба авал шатақ шықыды. Мәсен, дайым нәпсі қылға адамның бәлкім нәпәс елді кеселді көріліш мүмкен. Дайым жүрек сәп, жүрек ритмі мұшы соқылыш нәспіті адәтті кеқетімдің көп алқып кеткенде жүректі мәселі көрілді. Шының оқшаш бәдендікі бәзі мүші физиологиялық кеселдіклерінің біздің ашы көп ішләткен шу қитім саны білен мұнасуатлық болды әдәп қарайды. Мәйлі сіз болуң, мәйлі мән болай, Камила Малым. Әміміздің өзімізге ярша психикалық бесімлеріміз ба. Бәзіліріміз бәлкім ешіріміз, вәйәке бәзіліріміз тақабыл тұрш ұсылын алы қачан тапқан болымыз. Шындақты мұ, адам болған ішкеніміз аджиз болдыған вақытларымыз, тақабыл тұрамайдыған вақытларымыз болуды. Әтрапымыз яшаватқан әмімізге сіздің психикалық бесімді еңіш жәдді бердіған қындақ актуал тәкіліп пікірлеріңіз ба? Әнді бесімді еңішінен ке ұсылдыры бәк көп, әр қыл ұсылла ба. Әнді әр бірі ұсылының әмі адамге мас келшін атайын. Әр бір адамның өзінің мейчаз характер алайлығы қартта, шу бесімді еңіш әмшінің тақабыл тұрышта ұсылымыз болуды. Мәсен, манкеге ұсыл бәлкім сізге кен мәселігі мүмкен. Әр бір адам өзінің мұш мәсел әл қылыш ұсылыны біледі. Әм біздің пәкәт тәкітләйдіңіміз неме дегенде, мұшы бесімгі тақабыл тұрыш ұсылыңыз ахтіп тәрәптің болсын, пасып тәрәптің болмысын. Мәсен, бәз адамлар арақ ішіп, өзіні набут қылыш характерді ке мұндақ палиетлер білен шұғылынып, бесімді еңіду. Бәзілі болса, бәдән чинық тұрып, әркет қылып еңіду. Шыныңға, сіз әр қиттің бесім ұшырған бәзілі пұл қашләп, бұлышчы базағы шығып, бірнімі еліп, болып мұқаным қызла. Я болмыс, бұлышчы бір тамақ ұтшық нәсіләні көп еу еліп, мұндақ шықырыш ұсылыр ба. Әм мұшы ұсылырыңыз сізге яны еңі бесім әпкелемді. Мәсен, мән базағы шығып, пұлымы бүген шында 10 мың жегір мың қашылып әттім. Әдісі бұл ұқсадымның маңы яны еңі бесім әпкесі, бұл бесімні еңіш тақабыл тұрыш әміз, бізге яны еңі бесім әпкелішкенен болып қалды. Шыныңға мұшы ұсылым ахтып мұ, пасып мұ. Мұш іш түйгенде ке, мұш маңа
yaxşı təsir əkiləmdə, ya ki, pasif inkas qaytıramdə, muşunu özünüz tənşəb, özünüzdən muş bizim təqabül duruş usulunuzu özgərtib. Asta-asta, bəlkən bir gündə qılamayımız. Asta-asta özgərtiş arqılıq, axtib tərəb özgərtiş arqılıq, kündə qılamışsanız azraq biqib, özünüz yaxşı gördüyün usul bilən. Məsələn, bəlkə siz naxşı yetişini yaxşı görürsünüz mümkün, mən usul oynayışını yaxşı görürüm mümkün. Muş özəmin qızıqışı, özəmin muşu tərəbdəki artıqçılığımı qarda özümüzdən ki, əl qılış usulunu həmimiz özümüz tapalayımız. Fəqət tırsaqla. Əm siz şünç tırışıb mı, hər qanda qıb mı, yenəməyən əxvalasıda bizdən təvsiyyimiz çoxum kəsbi oralığı verib, muşu cəhətki yetəkləşini qıbıl qılın. Nurğullar da edir, bu oldu, bu amay mən, məsələn, bəzi muşu ərayallıq münasibətdə məsəli görülüb, acır şıqırdağı verib qası, oy, bu oldula, bağandan paydası yox, dəb qeydab bir-bir acırışıb getirdiqə ərayallıq yox. Əməliyyət müştəq vaxtda çoxun psixik cəhətki yetəkləşini qobul qılıb, zadı müşkisin otursuz ki, məsələ nədə? Həlqıqılı bulduğun məsələ mi, həlqıqılı bulmayırıqan məsələ mi? Çünki o vaxtda siz kəyfiyyatınız bilən məsələ bir tərəb qılıb, aqlan bir tərəb qılanmaqaşqa, aş ayacan bilən kəyfiyyatınız bilən, yib oldu, közüm kömüsün deyisiz. Raz ayrılıb olub, bir məzgildəki nurğun ədəm pişman qıldı. Yə, acəb bir kiçik işıq ayrılıb dikən mə, deydiğanını deydiğanlar köp çıxıdım. Məsələt kiliş çərəndə, yə, aş vaxtda kiçik işıq ayrılıb dikən mə. Məsələ, şündaq vaxtda özünüzü toxtu eləyib, bir müşü toluq kəsbi yetəkləşini qobul qılıb, özünüz ki, bir pürsət bəlsiniz, qarşı tərəb gün bir pürsət bəlsiniz, bəlkə siz yəni yeni besimlərini özünüz ki, əkki vilişqə aldın ağılı buldu, ədəb qarayım mən. Şuna, yaxşı keyfiyyatını saxlan deyiş, bək onay, ləkin qandaq saxlaş, qandaq kontrol qılış, bu bir yığız gəblə onay iş yəməz. Şuqum uzun vaqtlıq, tırışçallıq, ızçallıq gedirdim. Demək, bir qısım adamla besimni iqtisadi şərait biləmə bağlıb qoydu. İqtisadi şərait yaxşılanan besim tövərək buludu, pul yox muhtajlanan besim artıb gətkən buludu deydu. Əmliyyət bu mu? Müqərər əməz. Əlbəttə. Biz oylumağa yədim, deyək, baylanın besimi bizdən köprək buluşu mümkün. Nəyə toğırdadınız, bu besimqə taqabıl turuş ərgiz o pul bilən münasibəsiz. Məsələn, şundaq keyfiyyat yaxşı əməz, besim iz qıqan, muşu, ya ki, xamışlıq kesiliyə deyilir, muşundaq adam ki, siz bəlkə milyon pulunu bəlsiniz mu, o şü günü xoş boğanda qamla ədsi, yəni özdən ki, naçar keyfiyyatı düşüb, yəni turmuş mənisiz iz qılışı mümkün. Şuna bu pul bilən ölçündüğən iş əməz, aşı adamın ki, ma psixiki cəhətdir ki, sapası psixiki cəhətdir ki, ma kisəl bilən münasibətlik. Şuna bundaq adamlar çoxun kəsbi etəkliniş, həm kəsbi davalınışını qobul qılış gərək. Rəhmət Kamilə Malım. Şəhəcən, sinli icən. Sələblən paranlış cəryanda da bəlkəm kövrümən dostlarımızın iz qıqan buluşu mümkün. Həməmizdən özümüzünü düşünüşkü boğan ehtiyacımız həqiqətən eşib bir vatıdır. Bizdən başqalarını düşünüşkə vaqt acıratqanımızdan qarğanda özümüzünü düşünüşkə vaqt acıratqanımız aqlanlıqdır. Çünki kişilik durmuşda həməmizdən özümüzgə yarışa besimlərimiz buludur. Yadımızda bolsun, besimlərimiz artıq gətkəndə biz hökum çıxırışını əqlimizgə tapşıraylıq.